Ya Hüseyin, ləbləri və sağəri kolsər yaraşar. Kəsilən əlləri və pərçəmi məhşər yaraşar. Düşə pabusu və Cibril əmin fəxr eləsin, o ayaqlara Hüseyin duşu peyəmbər yaraşar. Nə rəvadır sinəvin üstə qoya şimr ayağın, o gözəl sinəyə vallah Əli Əsğər yaraşar. Demirəm qoy ayağın gözlərim üstə, ağacan, ayağın altına baş qoymağa Əkbər yaraşar. Mən kiməm, mən nəçiyəm, aldı mən o kər deyələr. Mən kiməm, mən nəçiyəm, aldı mən o kər deyələr. Sən kimi şahə, əbəlfəz kimi nokər yaraşar. Sən kimi şahə, əbəlfəz kimi nokər yaraşar. Bağışlayan və mehriban Allahın adıyla. Bəli, Aşura günü, hüzün günü, matəm günü, ərşin, ənbiyələrin, övliyalərin, məsumların ağladığı bir gün. Dəyərli xalqımız, əziz müsəlman, bacı və qardaşlarımız, hər vaxtınız xeyir olsun. Allah bu gündən sizlərə əcr inayət eləsin. Bu 10 gündə etdiyiniz duaları Tanrı qəbul etsin. Allah təbarək və Teala zamanın sahibinin zuhurunu təcil eləsin. Bizi də o ağanın həqiqi nökərlərindən qərar versin. Bəli, Aşura günü xeymə önündə, xeymə qarşısında yenə də evlərinizin qonağıyıq. Məsələ bugün də mən dəyərli ilahiyyatçımız, əziz qardaşımız, dəyərli seyyidim bizim Şah Hüseyn məscidinin axundu imamı Hacı Seyid Mirheydər qardaşım yenə də studiyamızın qonağıdır. Ağam, xoş gəlmişsiniz. Xoş gördük hacı. Allah əcr versin. Yenə də bugünkü günə görə sizə özlərin təşəkkür və minnətdarlığımızı bildiririk. Ağa, bax, Aşura günüdür. Böyük bir məktəb yaşayırıq bu 10 gündür. Hər gecə elə Çin mənbərvizə və Azərbaycanda və Azərbaycandan kənarda olan sair alimlərin mənbərində hər gecə o məsumların bir nümunəsini bizlərə aşladınız, bizlərə çatdırdınız. Bax, məhz bugün Aşura gündür. O 10 gündə bizlərə çatdırdıqlarınızın bütövlüyü bu Aşura gündə cəm olmuşdur. Düz? Ağa, bu Aşura məktəbi bizlərə nəyə öyrədir? Bu barədə danışaq inşallah. Ya Allah. Mən də öz növbəmdə izləyicilərimizi salamlayıram. Əbu Abdillahil Hüseyn və Kərbəla şəhidlərinin şəhadəti münasibəti ilə başda zəmanə imamımıza başsağlığı verirəm və dəyərli möminlərimizə başsağlığı ərz edirəm. Həqiqətən də Aşura günü tarixin yaddan çıxmaz Əhl-i Beyt əleyhissalama qarşı olan bir dənə soyqırımdır. Elə bir gündür ki, bu gün sevinənlər qiyamət günündə sevinə bilməyəcəklər. Ziyarət-i Aşurada ki, oxuyuruq, bu gün Bəni Üməyyənin sevinən günüdür. Bu gün İbn Ziyadın sevinən günüdür. Bu gün Kərbəlada İmam Hüseyn əleyhissalama ox atanlar, qılınc atanlar, xeymələri qarət eləyənlərin sevinç günləridir. Amma bugün Əhl-i Beyt aşiqlərinin, bugün Əhl-i Beyt əleyhissalamın, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin, Xanım Zəhranın, İmam Əli əleyhissalamın hüzünlü günüdür. Əbu Abdillahil Hüseynin şəhid olduğu gün elə bir gündür ki, İmam Həsən əleyhissalam bu cür nə deyir ki, La yevmun kə yevmikə ya Əbu Abdillah, sənin günüvə gün çatmaz. Aşura günü elə bir müsibətli bir gün idi ki, İmam Hüseyn əleyhissalam orada fədakarlığı göstərirdi. İmam Hüseyn əleyhissalam Allaha olan bəndəçiliyin həqiqətini göstərirdi. Ki, ilahi bu
Hadisələr ki, baş verir, bunlar sənin gözünün qabağındadır deyənə razıyam. Rizam bi qəzaik, sənin qəza və qədərvə razıyam. Qur'an-ı Kərimdə ayə var ki, hakimdir özü, şahid qiyamət günündə. İmam Həsən əleyhissalam onu işarə eləyir bizə ki, bugün əhl-i beytimə zülm eləyənlər, mənə zülm eləyənlər hakimin önündə eləyirlər deyənə mən razıyam bu məzlumiyyətə ki, cavab verə bilməyəcəklər. Dünya istəyirdinizsə, dünya verirdim sizə. Amma axirət istəyənlər üçün İmam Həsən əleyhissalamın axirət istəyənlərin hamısını yığmışdı. Necə ki, simvolik olaraq biz bu xeyməni qoymuşuq. Axirət istəyənlər hamısı İmam Həsən əleyhissalamın xeyməsinin altına cəm olmuşdu. Və bugün də cəm olur. Bütün məscidlərdə, bütün yerlərdə, evlərdə, Hüseyniyyələrdə, ya Hüseyn deyənlərin hamısı bu günləri o xeymənin altına daxil olanlardır. Amma o xeymədən qırağa düşənlər deyərəm ki, dünyanın və axirəti əldən veriblər. İmam Həsən əleyhissalam Aşura günündə çox cəhd elədi ki, bu cinayətə əl atmasınlar. Amma axırda bir söz var. Deyir, o qədər haram yemişsiniz ki, haqq söz sizə təsir eləmir. Bilirsiniz, mən Peyğəmbərin balasıyam. Bilirsiniz, mənim atam Əmir əl-Müminin İmam Əli əleyhissalamdır. Anam xanım Fatimə Zəhradır. Amma bu düşmənçilik eləyirsiniz, bu düşmənçilik sizin haram yediyinizə görədir. Ona görə insan gərək yaşayışına diqqət eləsin ki, Əhl-i Beytdən uzaq düşməsin, Qurandan uzaq düşməsin. Yediklərinə diqqət eləsin ki, onun ruhuna təsir eləməsin. Çünki İmam Həsən əleyhissalam Kərbəlada insanların batinlərinə nida eləyirdi. Həl min nasirin yansuruna. Varmı içimizdən bir nəfər ki, məni kömək eləsin? Onda bütün köməkləri tükənmişdi. Onda bütün dostları, qardaşları getmişdi meydana. Tək qalmışdı. İnsanın tək qalmağı kimi müsibətli bir şey yoxdur. İmam Həsən əleyhissalam o müsibətlərin içərisində bizə bir dənə dərs göstərir ki, tək də qalsın, səni qılıncla da doğrasalar, başını neyziyə də vursalar, əgər haqsansa qorxma, haqq sahibi sənin adını yaşadacaq. Necə ki, Allah subhanahu və teala 1400 ildə İmam Həsən əleyhissalamın adını yaşadır. Bəli. Bəli. Hacı, bax bu Aşura günü biz bilirik ki, sübh çağından ki, Kərbəlada döyüş cərəyan edirdi ki, Həzrət İmam Həsən əleyhissalamın bir yarı ənsarı əlindən gedirdi. Əli Əkbər əleyhissalam, Qasım əleyhissalam, Övün, Fəzil, Hürr ibn Riyahi, Həbib ibn Məzahir, Qəmər bəni Haşim, Həzrət Əbəlfəzl Əbbasın. Amma bütün köməkləri əlindən gedəndən sonra Həzrət İmam Həsən əleyhissalamın sonuncu bir qurbanı var idi. Deyir, ən sonuncusu o idi. Bir qədər barədə danışaq. İnanırsınız, Hacı, mən həmişə Əli Əsxərin müsibətini həm mütaliə eləyəndə, həm oxuyanda, həm dinləyəndə insanın vicdanı sızıldayır. İnsanın taqəti olmur ki, o müsibətə tab eləsin. Yəni, bu ki, xeymə qurmuşsunuz burada, gözəl bir təşəbbüs eləmişsiniz. Adam bu xeymənin qarşısında oturub Əli Əsxərdən danışmağı da insana bir başqa hal verir. Ki, İmam Həsən əleyhissalam meydanda tək qalıb və nida edir ki, həl min nasirin yansuruna. Varmı içinizdən mənə bir kömək eləyən? Və o an xeymədən Əli Əsxərin ağlamaq səsi gəlir. Gəlir Əli Əsxəri alır qucağına, gedir meydana. İmam Həsən əleyhissalamın Kərbalada işləri əcibdir. O əcib işlərdən biri də Əli Əsxəri meydana aparmaq idi. Ki, məni ilə düşmənsiniz, məni istəmirsiniz, amma bu 6 aylıq körpənin bir günahı yoxdur. Mənə su vermirsiniz, heç olmasa buna su verin. Deyir, hərmələ orada 3 şöbəli ox. Onu deyir,
Ömer ibn Səd işarə verir orada ki, görmürsən, qucağındakı körpəni görmürsən, Hərmələ cavab verir ki, atasını vurum ya balasını. Bu günləri dünya həqiqətən də Əli Əsxərin müsibətinə baxanda görür ki, İmam Hüseyn əleyhissalam Kərbalada nələr çəkib. Qoy bunu bu cür nə deyim ki, Hərmələ oxu atır, gəlir Əli Əsxərin boğazını dəlir, deşir. İmam Hüseyn əleyhissalam orada Əli Əsxərin qanını deyir, yığır, deyir, ovucuna atır, deyir, səmaya. Deyirlər ki, o qan səmadan yerə enmədi, gəlmədi, qayıtmadı. Amma bir dənə də bir məsələ var. Qoy onu da deyim, hacı. Buyur. İmam Hüseyn əleyhissalam hər şəhid olanda gedirdi, dayanırdı başının üstündə. Onu götürürdü, vüqarla gəlirdi xeymiyə. Xanım Zeynəb çıxırdı, şəhidi alırdı. Yeganə Əli Əsxərdir ki, deyir, uzaqdan baxırdılar ki, İmam Hüseyn əleyhissalam meydanla xeymənin arasında qalmışdı. Qayıda bilmirdi meydana. Qayıda bilmirdi xeymiyə. Hələ bir addım atırdı, geri çəkilirdi. Bir addım atırdı, geri çəkilirdi. Xanım Zeynəb salamullahi əleyha deyir, orada çıxır ki, ya Hüseyn, bu hal səndə nədir ki, xeymiyə niyə qayıtmırsan? O bu söz mənə həqiqətən də bilirsiniz nə qədər təsir edir ki, rubabdan utanıram. Xəcalət çəkirəm rubabdan. Ki 6 aylıq körpəsini günlərlə susuzdur, ətşandır, ağlayır. Çıxartdım, su versinlər, ox atdılar. İmam Hüseyn əleyhissalam orada bir dənə də iş görüb. Əli Əsxəri özü dəfn eləyir. Kərbala şəhidlərindən yeganə şəhiddir ki, Əli Əsxər Ki, imam dəfn edir. İmam Hüseyn əleyhissalam onu özü xeymənin arxa tərəfində deyir, qılıncı ilə qazıdı yeri. Orada deyir, dəfn elədi. Xanım Zeynəb salamullahi əleyha soruşdu ki, bu qədər şəhidlər var. Niyə tək məhz Əli Əsxəri dəfn eləyirsən? Deyir, mən bilirəm bizdən sonra bizim başlarımızı niziyə vurarlar. İstəmirəm bu körpə balanın başını niziyə vursunlar. Amma nə elədilər? O Kərbala, Aşura günündə, elə bu gün cəryan eləyən hadisədir ki, İmam Hüseyn əleyhissalamı şəhid eləyəndən sonra hücum çəkdilər xeymələrə qarət eləməyə. Xeymədən qadın qızlar, İmam Hüseyn əleyhissalamın o xırda-xırda qızları deyir, səpələndilər səhraya. Hərə bir tərəfə qaçırdı. Qoy birini də deyim, Aşura günündən qabaq İmam Hüseyn əleyhissalamın elədiklərindən ki, xeymənin ətrafında olan bütün o tikanları neyləmişdi, əli ilə çıxartmışdı. Ki, birdən qızlarım bilər, bu çöldə yatanda ayaqlarına tikan batmasın. Amma neylədilər? Qəmçi ilə vurdular, yolda döydülər, kəcavəsiz dəvələrə mindirdilər. Ona görə İmam Həsən əleyhissalamın o sözü insanın yadına düşür ki, la yevmun kə yevmikə ya Əba Abdullah, sənin günüvə gün çatmaz. Sənin müsibətin elə bir müsibətdir ki, insan o müsibətdə bir gözəllik var ki, xanım Zeynəb salamullahi əleyha ona işarə eləyir ki, ma rəeytu illa cəmilə, mən Kərbalada gözəllikdən başqa bir şey görmədim. Aşiqin öz məşuquna, Allah subhanahu və teala'ya nə qədər fədakarlıq etdiyini deyir, şahid oldum. Ki, Şimir gəldi, oturdu İmam Hüseyn əleyhissalamın sinəsinin üzərində. İmam Hüseyn əleyhissalam elə bir dənə bunu deyir ki, İlahi rizam bi qəzaik, sənin qəza bu qədər var, razıyam. Yaralarım axar qani, Hüseynim vay, Hüseynim vay, eder günnar gülzari. Hüseynim vay, Hüseynim vay,
Zeynep kurban başın hani, Hüseyin'im vay, Hüseyin'im vay. Ey bir vatan Hüseyin'im vay, Hüseyin'im vay, Hüseyin'im vay. Gerek kan ağlasın Zeynep, Hüseyin'im vay, Hüseyin'im vay. Cahani dağlasın Zeynep, Hüseyin'im vay, Hüseyin'im vay. Sana yasaklasın Zeynep, Hüseyin'im vay, Hüseyin'im vay. Mezlum ölen Hüseyin'im vay, Hüseyin'im vay, Hüseyin'im vay. Seyyidile getirdin beni, bu gece gecedir, cenazeler Kerbela'da yürüyen kalan gecelerdir. Raviler bu cürler leylüller hanım Zeynep, gecenin bir alemi geldi o katligahı. Ele kardeşini aktarırdı, geldi bir çukur yere, o çukur yere kadar taş nize yok vururlar. Allah bir cenaze tanımır. Bir hanım başladı o cenazeni, oklarım, nizelerim, taşlarım temizlemeye. Dediler Zeynep, ne bilirsen bu senin için, başı da yok bedeninde. Mezlum ağam, garip ağam, dedi kardeşimi ben etrinden tanıram. Böyle kolun saldı cenazeye, böyle basıp ağına sen. Anam oğlu görsenin hale çalımlar. Ele istedi ağanın yüzünden öpe, baş yok bedende. Sinesinden öpe, Hüseyin'in sinesinde bir selamet yer kalmayın. Ama bir yer tapın Hüseyin'in ayağından öptü Zeynep, dedi Hüseyin, Hüseyin, Hüseyin. Aman vasiyetini icra eylem Hüseyin. Ya mezlum açayım Hüseyin cayayım. Allah selam verem İmam Hüseyin ağanın məzlumiyyətinə. İnşallah ağa sən dua elə biz amin deyə. Ya Allah. Allah and verirəm öz izzətinə, cəlalına. Allah bizləri nə bu dünyada, nə də axirətdə Muhammed və onun əhl-i beytindən ayrı salmasın. İlahi amin. Allah hər kimin nə hacəti var, nə müşkülü var. İmam Hüseyin əleyhissalamın hörmətinə bütün o hacətləri, müşküllərimizi aradan qaldırsın. İlahi amin. Allah xəstələrimizə şifa mərhəmət eləsin. İlahi amin. Allah şəhidlərimizə rəhmət eləsin. İlahi Allah şəhidlərimizi Kərbəla şəhidləri ilə məhşur eləsin. İlahi Allah amin. qazilərimizə can sağlığı İlahi versin. amin. Allah subay qardaşlarımıza əməli salih, möminə xanımlarla izdivac eləməyi onlara nəsib eləsin. Allahın verir özlətinə cəlalına. Allah övladı olmayanlara əməli salih, övladlar əta eləsin. Allah İmam Hüseyin əleyhissalamı əlimizdən almasın. İlahi amin. Allahın verir özlətinə cəlalına. Allah bizi hər il İmam Hüseyin əleyhissalamın qəbrinə zəvvar qərar İlahi versin. amin. Allahın verir özlətinə cəlalına. Allah zəmanə imamımızın zuhurunu təcil eləsin. İlahi amin. İmam Hüseyin əleyhissalamın o qanının intiqamını almaqda, İmam Hüseyin əleyhissalamın intiqamını almaqda zəmanə sahibimizə İmam Mehdi Allahın fərəcəhi şərifə xidmətdə və onun əmrində hazır olmaqda bizləri müvəffəq eləsin inşallah. Allah sizdən də razı olsun. Allah sizi müvəffəq eləsin bu yolda, Əhl-i Beytin xidmətində, təbliğində, xidmətdə daimi Allahdan sizə tövfiqat istəyirəm. İlahi amin. Çox sağ ol can. Allah razı olsun. Elə mən hacının dualarına əlavə etmək məqsədində deyiləm. Çünki ağa artıq dua elədi, bu kifayət edir. Sadəcə mən efir vasitəsi ilə hacıcan bu 10 gündə bizə dəstək olanlara mən özlərim təşəkkürümü bildirirəm. Bayaqdan hacı 2 dəfə işarə elədi. Hər bir gələn ruhani Roza xan, Mədda bu xeyməni görə, hətta mən özüm pavilyona daxil olanda, bu çəkiliş salına daxil olanda istərsəməz bir halım dəyişir. Xeyməni görəndə bir an gözümə elə o yaşanan İmam Hüseynin yaşadıqları,
o Kərbəla səhnəsi düzdür, onun gözü ilə mən görə bilmərəm. Sadəcə mənim gözümdə görünür ki, ağa gör nələr yaşayıb. Bu tikanlar, bu qanqallar, bu xeymənin qurulması, Qəmər Bəni Haşimin məşqinin bənzəri bura qoyulub. Bu xeymənin qurulmasında və bütün burada çəkilən əziyyətlərə görə mən hər bir kəsə, başda mən Hacı razıdır ki, mən onun adını çəkəm, mən elə Hacı deyə müraciət edirəm. Hacı qardaşıma və onun bütün əməkdaşlarına mən özlərinin təşəkkürümü bildirirəm Hacı. Və yeri gəlmişkən 5 aya yaxındır ki, İrs Media fəaliyyətdədir. Həftəlik verilişlərimiz, Ramazan ayında 1 ay olan verilişlərimiz və sahib psixoloq, həkim verilişimiz, xanımlarımıza aid olan verilişlərimizin təşkilatında və baş rejissorumuz mən Hacı Seyid Mirzəlili qardaşıma özlərinin təşəkkürümü bildirirəm. TV-mizin rəhbəri mənim dəyərli qardaşım, əziz qardaşım, Azərbaycanımızın sevimlisi Kərbəlayı Hikmət Cəfəriyə mən özlərinin təşəkkürümü bildirirəm. Maliyyə dəstəyi olan bütün qardaşlarımıza buradan mən təşəkkür edirəm, minnətdarlıq edirəm. Ən böyük minnətdarlığım bu Aşura günündə siz izləyicilərimizsiniz ki, səhifəmizə abunə olursunuz, bizə mənəvi dəstək olursunuz. Təbii ki, qüsurlarımız var. Qüsursuz bir həyat ola bilməz. Bu qüsurlarımıza görə də mən bir aparıcı olaraq, mən aparıcı deyiləm, sadəcə bu mənim istəyimdir ki, bu verilişlər belə olsa daha yaxşı olar. Bir xətam, günahım, səhvim varsa əvvəl Allah-u Teala'dan, sonra da siz izləyicilərdən üzr və halallıq istəyirəm. Aşura gününə ayrılmış vaxtımız tamamlandı. Ağam çox sağ ol, Seyidim çox sağ ol. Bu mənəvi dəstəyə görə, bu mənəvi çıxışa görə və bütün əməkdaşlarımıza mən özlərinin təşəkkürümü bildirirəm. Sabah yenə həmən vaxtda, yəni 18:00-da xeymə önündə görüşmək ümidi ilə. Bu gecə bizləri də dua edin. Sağ olun, salamat qalın.